Sizler bu vaxt başlayacak. Video çekmezden evvel kanalımıza abone olmağı ve videoya like atmağı unutmayın. Yeni tədil sinin başlaması ile bağlı vəziyyət təhlil olunur. Bu sahada aparıcı beynəlxalq qurumların tövsiyə araşdırılır ve buna uygun olarak fəaliyyət istiqamətleri müəyyən edilecek. Publik has haber verir ki, bu barədə Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi Müdiri Cəsarət Valehov məlumat yayıb. Bildirib ki, tədrisin bütün pillələri üzrə hansı tarixdə və hansı formatı təşkili ilə bağlı qəbul ediləcək qərarlara dair yaxın günlərdə ətraflı məlumat veriləcək.